Son zamanlar Ermənistanın sözsüz kimi çıxış edən Sepah yenə də Bakını təhdid etmək məqsədi ilə fantaziya dolu film çəkib. Axaraz xəbər verir ki, bu barədə Telegram kanallarında məlumat yayılıb. Belə ki, Sepahın Sepah Pastaran Telegram kanalı Azərbaycan prezidentinə qarşı təhdidlər fonunda Ermənistan hərbi texnikasının ölkəmizin sərhədinə köçürülməsini əks etdirən videolar paylaşılıb. Videoda erməni sərhədçilərin sərhədimizdə səngər hazırlanması da əks olunub. Söz gedən kanalda İran hərbi hava qüvvələrinin Azərbaycanla sərhəddə kəşfiyyat uçuşları həyata keçirilməsi ilə bağlı məlumat da yerləşdirilib. Videolara şərh verən kanal bildirib, xüsusi əməliyyat bölmələri İranın maraqlarına zidd addım atan düşmənlərin düşmənçiliyini dəf etmək üçün maksimum hazır vəziyyətdədir. İran rejiminin fikirlərini dolayı yolla çatdıran kanalda Bakının İrana qoşulması Əliyev hakimiyyətinin istənilən düşmənçilik hərəkətinin kompensasiyasıdır deyə daha bir hədələyici mesaj verilib. Paşinyan ofisinin qeyri-rəsmi sözçüləri Bakıya xəbərdarlıq edib ki, yaxın 2 həftə ərzində Qarabağla bağlı sürprizlər ola bilər.